uşağa verdiğimiz pirinç unu. Baba pirinç unu içerisinden kurt çıktı. Hala o ne de? Burada ölülerdi. Ama bu diridi. At o dirini oraya. Vatandaş tarafından av marketten alındığı bildirilen düyü unu qurdulu çıkıp, uşaqlar üçün nəzərdə tutulan bu qida onların sağlamlığı üçün təhlükə mənbəyidir. Videodan göründüyü kimi onun içində kiçik qurtlar məskən salıb. Sosial şəbəkələrdə yayılan bu görüntülər istifadəçilər tərəfindən etiraza səbəb olub. Həmin görüntüləri təqdim edirik. Pirinc ununun içərisindən qurt çıxdı. Yaxşı gələdi ya. Pirinc ununun içərisindən uşağa verdiyimiz pirinc unu. Baba pirinç unun içerisinden kurt çıktı. Hala o ne de? Burada ölülerdi. Ama bu diridi. At o dirini oraya. Al marketten almışıq. Smesa ekonomi olsun diye. Tarih de hala gösterir ki var. 6 aylık uşağıdır. Dedi ki yağın smesa biraz ekonomi olar. Süd nazarına pişirerek. Böyle bakırıq ki hala smesa da kalacak. Subhanallah, baxın, qurda. Uşaq bunu, nə yaxşı ki, biz hələ ələdi ya. Ələməsəydi, hələ bu qurdları uşağa ötürəcəkdi, qarnına gedəcəkdi. Diqqətli olun, belə şeylərdən. Əliyin, bütün pirincunlarının hamısını əliyin uşağa vermədən qabaq.